Noyabrın 10-da imzalanan üç tərəfli bəyanatın icrası istiqamətində işlər davam etdirilir. Dünən Prezident İlham Əliyev ilə Rusiya Prezidenti arasında telefon danışığı olub. Bunu Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib. Onun sözlərinə görə Kəlbəcərdən Ermənistan tərəfi orada olan insanların çıxarılmasına görə 25 noyabra qədər vaxt istəyib. Azərbaycan tərəfi humanizmdən çıxış edərək 25 dekabra qədər Azərbaycanın işğal olunmuş ərazisi olan Kəlbəcərdən ermənilərin çıxarılması ilə bağlı qərar qəbul edib.